Salam, akşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu çəkirik. Bugün çəkilişimiz bir dənədir, səbəb kimi bugün Ruslanın son zəngiydi. Bütün məzumları salamlayıram, onlara gələcək həyatlarında nailiyyətlər arzu edirəm. O yüzden bugünlerim günün birinci yarısı Ruslanın son zənginde olmuşam. Belə fürsətdən istifadə edib Rusları ve Ruslan kimi 11. sinifi bitirmiş bütün tələbələrimizi, məzumlarımızı təbrik edib salamlayıram. Allah onlara gözəl günlər qismət eləsin inşallah. Biz indi hal-hazırda Beyləqan rayonunun Qəhrəmanlar qəsəbəsində böyük ailəmizin və başda İrmaşlılı kardeşin maddi desteğiyle tikilen evimizdedir. Bugün burada hürmetli izleyiciler, güzel çekilişimiz olacak. Yani bu çekilişimizi sona kadar izleseniz hakikat, sözümün hakikat olmasını görüp şahidi olacaksınız. Her defa hürmetli izleyiciler burada çekiliş çeken de bakıram ki insanlar necə ürəklə rəylər yazır, necə ürəklə videomuzu beğenirler. Bu da o insanların hakikaten vətənimizin azadlığına üçün canından keçmiş şəhidlərimizə olan bir hörmətdir. Odur ki, istəmirəm çox deyib sizləri yoram. Hər kəsdən xahiş edirəm ki, videomuzu bəyənin, videomuzu paylaşın ki, bizim millətimizin, xeyirxalq insanlarının gördüyü işləri daha çox insanlar görüb şahidi olsun. Bugün hörmətli izləyicilər, avtomobilimiz yük yeri hediye ile dolu bugün bu hayata gelibdir. Bildiğiniz gibi kanalımızın şir ürəkli oğulları çoxdur. Bunlardan biri de adını çekilmesini istemeyen bir kardeşimiz ki var. Elə adını ürəkli kardeşimiz koymuşuq. Səbuhun evine 17 min manatdan artıq maddi yardım edən, Əfayət xanımın evinin alınmasına 5 min manatdan artıq yardım edən bütün işlərə bütün işlere büyük destek olan ve şehit evimize de hürmetli izlediler. 5000 manattan artık. Yani ki evimizin aynalarına 1000 manat, evimizin 5 kapısına 1000 manat. Bütün canlılarda yardım eden evimize ve en son yardımı ise evimizin 6 adet listurunun vesayetini. Yani 300 manattan artık evimize alınan 6 adet listurumuzun pulunu gönderen rəhli kardeşimiz var olsun. Allah onu korusun. Allah her bir zaman ürəyini həmişə şad eləsin ki, şəhid anamıza, şəhid atamıza dəstək olub onların yanında olur. Gəlin hörmətli izləyicilər, belə oğullarımızın her bir zaman etdiyi bu gözəl yaxşılıqları hamımız bəyənəyin, hamımız bir rəy də olsa belə yazağın var ol, rəhli kardeş deyib inşallah. Listurlarımızı açıb hürmetli izleyicilere gösterebilmeyeceğim. Çünkü bunlar hamısı pakokkalanıbdır. Listurlarla beraber demeli her birinin lamışkasına kadar ürəkli kardeşimiz tarafından alınıbdır. İnşallah bir neçə gündən sonra Tale ustamız listurlarımızı demeli yığanda üstüne. Onda baxıb görəcəksiniz. Ama size onu deyim ki listurlarımızın hamısı demek olar ki gümüşlü rəngdir. Yani bu mətbəğimizin listurudur, hörmətli izləyicilər. Çox gözəl keyfiyyətli listurdur. Qonaq otağımız daha gözəl listurdur. Xahiş edirəm videomuzu beğenin dostlar.
qonaq otağımızındır. Çox möhtəşəm bir listurdur. Hörmətli izləyicilər, möhtəşəm bir listurdur. Ergin ustamızın da hədiyyəsi var. Hal-hazırda Ergin ustamız bütün evlərdə olduğu kimi bir gözəl qonaq otağına saat hədiyyə edir. Sağ olsun Ergin ustamız. Hal-hazırda Ergin ustamızın hədiyyəsini biz alıb gətirmişik, yəni sifarişini verib mağazinə gətirmişik. Deməli qonaq otağımızda hazır riftdir. İnşallah hazır vəziyyətdə çəkib göstərəcəyik. Deməli bu isə əziz dostlar, bizi TikTokdan izləyən Pərviz qardaşımız var. Sağ olsun. Allah sənin sağ ömrün uzun eləsin. 2 dənə LED işıqdır. Bunu isə Pərviz qardaşımız şəhidimizə hədiyyə edibdir. Sağ ol Pərviz qardaşımız. Allah canınızı sağ, ömrünüzü uzun eləsin. Çox keyfiyyətli. Deməli firmanın istehsalıdır. Gönül bebe, hoş gördük sizi. Allah sizi qorusun. Allah evimizdən çox-çox xeyir versin. Yəqin ki, bu hədiyələri görüb bir daha da xalqımızın mərd oğullarına qürurlandın. Fəxr etsin ki, belə oğullarımız var ki, sizin kimi şəhid xanalarının yanında olduğu səsinizə səs verir. Sizə bax, bu cür gözəl ev tikilməsində yardımcı oldular. Kənar durmadılar, geri çəkilmədilər. Bəli, şəhid anasının müraciətini necə deyərlər, çox dəyərləndirir. Bugün Allaha şükürlər olsun, nəticə göz önündə, nəticə hər kəsi sevindirir. Yəni, qəlbi vətənlə döyünən, ürəyi vətən eşqi ilə çırpınan hər kəsi bu hadisə sevindirilməlidir. İndi kim vətəni, kim şəhid ailələrinə dəyər qiymət vermirsə, təbii ki, onlar üçün mənasız bir çəkilişdir bu. Amma İnanıram ki, canında, qanında vətən sevgisi olan, millət sevgisi olan hər kəs bu videonu bəyənəcək. Bu videoda öz yorumlarını yazacaq. Buyur, anam, buyur. Mən də buradan bütün o böyük ailəmizi salamlayıram, bizə dəstək olanları. Bizə bu cür ev tikib verənləri, həyəcandan danışamıram, heç cürə. Allah hamısının canını sağ eləsin. Başda yırmaşdı qardaş olmaqla, ürəkli qardaş olmaqla. Hamısını öz təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, var olsunlar. Öz çörəklərini bizlə yarı böldülər. Çox sağ olsunlar. Ölən bir günümə kimi onlara duaçıyam. Allah onların başlarından töysün. Allah onları elimizə, obamıza çox görməsin. Mənim səsimi eşidib səs verdilər. Sizləri bura yolladılar. Gözəl də bir ev tikiblər. Baxıram ki, yaşamağa dəyər. Şəhid balamdan ötürü yaşamağa dəyər ki, onu da yaşadım. Allah hər birinizdən razı olsun. Təşəkkür edirəm könüllərinə. Allah sizə ömür versin, səbir versin. Allahdan arzumuz odur ki, bu evdə yerdə qalan balalarının xoş günlərini görüb yaşayasam, sevinəsəm. Və hər zaman bu evdə şadlıq olanda böyük ailəmizi həmişə yada salasız ki, bəli. Bu gün bu evdə biz bir şadlıq ediriksə. Nəyə baxaramsa onları xatırlayıram. Sağ ol, həqiqətən könül bebi, sağ olsunlar. Çox sağ olsunlar ki, həm də canı dildən, ürəkdən, el gün, intiqam bura can qoydular. Çox sağ ol, siz demiş. Valla elə biləm öz oğlanlarımdır, hər ikisi. Onlardan hörmət gördüm, sağ olsunlar. Təşəkkürümü bildirirəm. Bizim gözəl izləyicilərimiz ki var, adları çoxdur, saymıram. Bizimlə 10 saatlarla canlı yayımlarda yardım edənlərin hər birinə siz əvvəzdən dua edib, onlara minnətdar olan izləyicilərimiz var. Başda axsaqqalımız, İlham əmimiz. Raya bibimiz, Mətanət bacımız, Dəriyə xanım, Balaca Fərid balamız, Könül bacımız, Nahidə bibimiz, Almaz bibimiz və s. Fuad qardaşımız, Vəfa qardaşımız, Gəncəli Ramil qardaşımız, yəni həm yardım edirlər, həm də saatlarla canlı yayımda olub. Hər bir gələn yardıma and olsun Allaha nə qədər sevinib, nə qədər şad olurlar. Yəni siz əvəzdən, sizin əvəzinizdən onlar hər kəsə, hər bir manata öz göndərən insana təşəkkürünü bildirdilər. Bunun üçün də mən böyük ailəmizin sədaqətli insanlara, bizim silahdaşlarımıza hər bir zaman təşəkkürümü bildirirəm ki, var olun. Əziz böyük ailəmiz, əziz dəyərli qardaşlar, bacılar, hər biri sizin uğrunuzdur. Hər biri sizin sayənizdə bugün biz bura qədər gəlib çatmışıq. Bugün biz bu zirvəyə çatmağımızda
Hər birinizin əməyi var. Allah əməyinizi həmişə yüksək qiymətləndirsin inşallah. Bu listur kimi qoy ömürləri işıqlı olsun. Həmişə işıq saçsınlar. Biz də onların ətrafında baxaq, onlara sevinək. Bir pərvanə kimi. Amin. Sağ olsunlar. Allah hamısından razı olsun. Təşəkkürümü bildirəm. Allah razı olsun. İnşallah hədiyələrimiz bundan sonra da davam edəcək. Sağ olsun. Zeynal əmimiz var. Gərənboy rayon sakinidir. Zeynal əmimiz hər bir evdə yardımından da əlavə bir saat hədiyə edir. Elbazımızın hər bir evdə yardımından əlavə stul dəsti hədiyəsi olur. İnşallah bundan sonra bizi ancaq könül bibi hədiyələrlə qarşılayacaqsınız. İnanıram ki, hər gəlişimiz, hər bir hədiyəmiz sizi qürurlandıracaq, sizi sevindirəcək. Söhbət burada hər hansısa hədiyəyə görə, hər hansısa şəraitə görə yox. Sadəcə olaraq bir şəhid anamızın onun vətən uğrunda canından keçmiş övladına və onun ata anasına verilən dəyər könül anamızı qürurlandırır. Bəli, qürurlanmağa da haqqınız var. Çünki siz bizim vətənimizin keşiyində, vətənimizdən ötürü canından keçmiş bir igidimizi böyüdü vətənə əmanət eləmişsiniz. Bir oğlunuz da vətənimizin azadlığı uğrunda gedən döyüşlərdə qazi olubdu. Allah bütün qazilərimizə şəfa versin, ömür versin inşallah. Çox şükür, abiləmi çox şükür. Artıq üzünüzdə təbəssüm, üzünüzdə sevinç görürəm. Çünki buna da haqq edirsiniz, buna da layiqsiniz. Çünki siz şəhidimizi də döyüşə yola salanda gülə-gülə yola salmışsan və əlini kürəyinə qoyub get inşallah vətənimiz üçün döyüş. Bugün vətənin oğulları, o qeyrətli oğullarımız, o fədakar oğul qızlarımız bugünlərim sizin arxanızda dayandı. Sizi bax bu çətin sınaqda, bu meydanda tək qoymadılar. Onun üçün mən istərdim ki, öz ürəyinizdən keçən sözləri deyəsiniz. Sağ olsunlar, Allah hamısının canını sağ eləsin. Buradan mən bütün böyük aləmimizi sağlamlayıram. Ürəkli qardaşıma da Allah onu ürəyini daha da böyük eləsin. Amin ya Rəsulullah. Sağ olsun. Allah onun üstündə dursun. Nə bilmiyim. Canını sağ eləsin. Hər kəsin. Kim ki bu evə yardım olub Allah kürəyinə dursun. Allah başına döysün. Amin ya Rəsulullah. Buyur. Başda imamçı qardaşımız da olmaq var. Onu da salamlayıram. O başda olmaqla. O bizə yaşamaq eşqi verdi. Həqiqətən ev yananda elə bildim ölmüşük. Yoxum. Balamın bir xatirəsi qalmadı. İndi Allah o vətən oğullarını sağ eləsin. Bir dəmir yumruq olaraq mən müraciət elədim, başıma yığıldılar. Allah onların hər birindən razı olsun. İndi də görürəm o dəstəklərini yaşamaq eşqi verdilər bizə, valla. Ölümcül haldaydım. Elə bir bizi dartdılar, çıxartdılar, qoydular ki, yaşayın, ölməyin. Balayızdan ötürü ölməyin. Allah onların da balalarını gözlərinə çıraq eləsin. Baxsınlar, Allah sevinsinlər. Allah sən də canını sağ eləsin, Elşin. Sənlə belə, Elşin. Çox sağ ol. Tək bir oğlunu sənin gözünün çıraq eləsin. Tüm rəmizin, Allah bütün övlatları qorusun. Pabuləmi, könül bir yəqin, canlıları izləyirsiniz. Gələn yardımlarımızı canlıda, yəni son demək olar ki, bir ildə hörmətli izləyəcək. Gələn yardımların 99% canlı yayımlarda gəlir. Yəni, gələrkən də birbaşa dəftərə işləyirik. O yüzdən hesabat eləmirik, amma bir neçə yardım ki var, onu da çalışacağım, hesabat edəm. Həm şəhid evimizə gəlibdir yardımlar, həm də kanalımıza neçə illərdir maddi yardımlar edən Sevda anamıza. Allah şəfa versin, Allah amin, ömür amin, versin. Sevda anamıza, deməli, 754 manat bir gün ərzində yardım toplandı. Həmən yardımı yola saldı Sevda ananın hesabına. Sağ olsun masallı uşaqları, cənub bölgəmiz və digər bölgələrimizin sakinləri. Canlı yayımızda da sonuncu canlı yayımızda, yəni bundan qabaqcı canlı yayımızda şəhidimizin evinə 1000 Azərbaycan manatı deməli yardım gəldi əlavə olaraq. Deməli, 159 manat borcumuzun da demək olar ki, yarıdan çoxunu yığdılar. İndi adların buradan səsləndirə bilməyəcəm, çünki adları çoxdur, yadımda olanlar ki var. Sağ olsun, Əmirxan əmi başda olmaqla 3000 rubl Əmirxan əmi yolladı. 10000 rubl Saatlı sakini Əfqan qardaşımız, 5000 rubl Masallı sakini Ruslanın dostu, 5000 rubl, deməli 5000 rubl
Rusların digər əmisi. Ümumiyyətlə, yəni bunların hamısı kitabımızdadır. Yəqin canlımızı izləyərsiniz. Əgər izləməmişsə izləyin. Görərsiniz, yəqin gördünüz kimlərdir gecə. Zəh vurduq. Sağ olsun Şəmkir uşaqları, Afiq qardaşımız da var olsun. Digər qardaşlarımız da, Gədəbəyli qardaşlarımız da hər biri. Kimin dəstəyi var, kimin əməyi haqqı var. Allah hər birindən razı olsun inşallah. Bugün hörmətli izləyicilər, dəyərli qardaşlar, evimizin aboyun Elgün ustamız tam başa çatdırdı və elə ümumiyyətlə bugün Elgün ustaya aid olan işimizi tam başa çatdırıbdı. Sağ olsun, indi biz sizlərə Elgün ustamızın gözəl işlərini çəkib göstərəcəm. Bildiyiniz kimi evimizin aboyları Lənkəranımızın fəxri, Azərbaycanımızın dəyərli qeyrətli oğlu Rusif qardaşımız tərəfindən alınıb hədiyə olunubdu. Bir neçə evlərimizə, indən sonra da proyektimizdə nə qədər evlər tikiləyəsə, hər birinin aboyunu Rusif qardaşımız öz üzərinə götürübdü. Mən sadəcə olaraq baxıb, həqiqətən ləzzət alınan həmi Elgün ustamızın gördüyü gözəl sərgəli işlər, həm də ki, aboylarımızın gözəlliyindən. Elgün usta, əlin qolun var olsun. Sağ olun, xoş gəlmisiniz. Allah yardım edənlərin də canı sağ eləsin. Allah hamısının balası sağlasın. Bu işi də tamamladıq. Şükür, yaradana. Şükür. Kalorumuzu görsünüz, həz dostlar. Çox gözəl, çox gözəl seçim olunubdu aboyla bağlı. Çox möhtəşəm seçim olunubdu. İndi keçirik biz sağa yataq otaqlarının birinə. Gördüyünüz yataq otağımız dekorla yığılıbdı. Baxın, hörmətli izləyicilər, nə gözəllikdə, nə səliqə səhmanda, yüksək keyfiyyətdə ustalarımız, aboylarımızı evimizin, deməli, divarlarına vurubdu. Aboylarla bərabər prim ustalarımız hamısı vurulubdu. Yəni, qeyd etdiyim kimi, Elgün ustaya aid olan işimiz bugün tam başa çatıbdı. Bundan sonraki işlərimiz Talib ustanın üzərində qaldı və mebel ustamız. Keçirik şəhidimizin otağına, gördüyünüz kimi gözəl formada burada karofka yığılıbdı. Şəhidimizin şəkilləri yığılacaq və aboyumuz isə çox möhtəşəm. Son var isə hörmətli izləyicilər rəssam tərəfindən. Yox, şəkillər gəlir. Daxilə gələcək dedik, gəlib qalacaq. Yəni iş olsaydı bura. Ay maşallah. Emosiyalanmışıq hazırdır. Gözəl, gözəl, keçirik və qonaq otağımıza da aboyunu qoy, bütün vurulmasını çəkək göstərək. Qonaq otağımızın aboyu və televiziya atlığı gözəl formada Elgün usta tərəfindən yığılır və qonaq otağımızın artıq ilk hədiyyəsi Elgün ustamız tərəfindən. Bax, bu möhtəşəm sahabımız, gözəl sahabımız. Neçənci evdir, yəni ümumiyyətlə, bütün evlərdə eynən sahatlar, bu formada sahat Elgün və İntiqam. Elgün və İntiqam ustamızın hədiyəsidir, Allah canların sağ ömürlərini uzun eləsin inşallah. Keçirik sonuncu otağımıza, hörmətli izləyicilər, sonuncu otağımız isə bu gözəllikdə həqiqətən göz oxşayan bir gözəllikdir. Bu otağımızda dekorla yığılıb. Çox möhtəşəm, çox gözəl, mən əhsən deyirəm, qüsursuz iş, əziz dostlar, bəzən deyirlər, qüsursuz, gözəl olmaz, amma mən deyərdim ki, bəli, qüsursuz, gözəl də var, ilə Elgün ustamızın gördüyü, bax, bu gözəl işimiz qüsursuzdur. Hamam ayaq yolu isə tam hazırdır, Elgün ustamıza aid olan işlər. Yığış olunmuyub, iş görmüşük deyəm, biraz, yəni, yerdə qulyon qazat var. Gözəl, hörmətli izləyicilər, gözəl, maşallah olsun, əksən olsun, çox möhtəşəm işlərimizi görürük sizlərə bu çəkilişi, çox sevə-sevə, həm də qürur hissi ilə çəkilik, göstəririk. Çünki sizlər həmişə gözəl işlərimizə dəyər verirsiniz, biz də öz işimizlə, işlərimizlə fəxr edirik. Qapılarımızın sifarişi verilib, bunu öyrənilib, bildiyiniz kimi. Ürəkli qardaşımız Min Azim otaqlarımızın qapısına maddi məsələt göndərdi. İnşallah, hörmətli izləyicilər, sabahlar qapılarımız Allahın izniyyə gələcək, sabah qapılarımız buraq qalacaq. Və
Burada deməli bir məsələ qalır. Elgünsa ilə də. Sabah yox, birsi gün. Birsi gün olsun. İndi elə gəl səndən bir yerdə bir məsləhət eləyək Elgünsa. Deməli, mən deyirəm ki, mətbəx mebelimizi sifarişin verək. Mətbəx mebelimiz gəlsin, quraşdırılsın ki, tale üstə gələndə bir dəfə gəlsin. Ki, ay sağ ol, hə. Gəlib həmi rozetka pul satırı. Bəli. Lazım olacaq qalsın bir gün. Həm qalmağa yer var, haçar da verəcəyik, hamı eləmiyəm. Rüstəm usta da qalmağa. Hə, o da qalacaq, o da qalacaq. Ayın axırına kimi bir pul vermiş. Hə, indi bizim işimiz, bax bu dəqiqə bizim işimiz. Birinci kunamaya belə gəlməli ki, taliyə sonra quraşsın. Bəli, yox, usta... Vanni qızadı quraşsın da, hə, usta meyə belə qursun. Hə, da, hə, gələndə taliyə bura gələndə bir dəfənlik razıqa, pul satır, məhbəmizin, deməli, suyunu çəksin ki, bir dəfənlik. İndi biz Habiləmdən soruşaq görək. Habiləm hardadır? Ha, indi burada yəqin edirəm. Bütün minutka zad var da, yəni bütün minutkaya ehtiyac olmayacaq. Motoru, nağdı elə orada isti su, hazır su var. Bir dənə xətt çəkib bura gətirmək lazımdır. Ora düz gəlməyəcək. Niyə? O su oradan bura gəlib qızdırmayacaq. Bura deyilə qoyulmalıdır. Nağdı elə bura bütün minutka qoyulmalıdır. Bir bütün minutka qoyulmalıdır, bir dənə motor. Gedir axı. Bütün minutka gedir. Çünki məsafə uzundur. O məsafədə o su gəlib ora çıxmayacaq. Heç nə, onu indi taleyusda özü qərarlaşdırar. Hə, özünə demişəm mən deməyə. Heç nə, yəni sən də yəqin ki anlaşdırsan. Hə, yox, çünki məsafə uzundur. O məsafəyə bu su gəlib ora çıxmaz. Başa düşdüm. O da tembol evin arxasındadır. Hı-hı. Su problemdir, orada su var. Su var. Heç nə, heç nə. Taleyusda gəlsin, özü gəlib baxıb qərar verəcək. İndi biz əziz dostlar, əgər Elgün usta hazırdırsa, Elgün ustamız, deməli, şəhid... Beşimizi yığaq. Beşimizi, hə, yığın, intiqam yığsın, yoxsa elə bir yerdə yığın. Dedim, burada nə qədər işləmişsən kvadratı ilə tamaşaçılarımıza, yazmışsan da yəqin. Yazılıdır hamısı. Dəftərdə yoxsa elə beynində? Elə beynimdə də var, dəftərdə də var. Elə dəftərdən gəl bir-bir deyək, tamaşaçılarımız bilsin ki, biz... Hə. Elə burada. Yani başla ne diyeceğim? Başla tamaşaçılarımıza etraflı məlumat bir kvadratı ilə, qiyməti ilə. Hə, başlayaq. Deməli, eləş, bax, burada vırmışıq sıvaq 620 kvadrat. Vırmışıq 4 manata kvadratın. Hə, qabağını sunmasını yazmışam. Yazmışam. 2480 man. Ay, yaşı, sunmasın da deyir qabağında. Deməli, 5 dənə qapını üstündə kəsmişəm, böyründə kəsmişəm, razmiyədə salmaq üçün. Birini vırmışam 30 manata. Narasının yoxdur ki. Lagonda ilə həm içərdən, həm çöldən kəsmişəm, həm üstünü, həm də başa düşdüyün qapı sırf standartdır. 80 santini eləmişəm, elə bir ki 90 santini. Başa düşdüm. 2 gün orada işləmişsən. 2 gün ən azından işləmiş. Elə iş var ki, elə bir ki hesab edir ki, bunu bugündən günümüzə görə biz nə çıxartmışıq da. Sonra. Tir düzmüşük. Tirlərin hamısı yerinə elə belə atılma tirdir. Yəni, heç biri yerinə qoyulmuyor. Tirin hamısını dağıdıb, yerlərinə düzəltmişik. 200 manat bura yazmışam. Necə tir olur? 3 gün işləmişik. 3 gün üstündə işləmişik. Necə dənə tir? Yadımancıq çoxdur. Üzə şestiqrandır, hamısını da başlarına təzən taxta işlənilir. Yəni, bildiyinə bilirsən də, şestiqranın başı çəpkər deyin, başlarına taxta işlənilir. Yəni, yerə, yəni, burada baha heç nə yazılmıyor. Yəni, ən azından bil ki, çasını işləyən hamısı 1 manat aşağıdır. Sonra gəldik, pol vırmışıq, 130 kvadrat, 5 manatdan 650 manat. Sonra patolog vırmışıq, 130 kvadrat, o da heylə. 650 manat. Hə. Deməli, malyarşi, 466 kvadrat, 5 manatdan 2330 manat. Burada yazıb, qaralama düşmüşdür, ona görə biraz. Hə, sonra şirfovq eləmişik, o da 130 kvadratdır. Qiyməti nədir? Qiyməti plöntusundan bir yerdə yonub, doluğuluyub 200 lak plöntusu ilə bir yerdə 5 manata varmışam. Kvadratın? Hə, plöntusu bax, 2 gündür üstündə plöntusu var orada, özünü görürsən. Hə, sonra deməli, paduq avırmışıq. Nədir bu? Padaqonik. 8 dənə padaqonik qoymuşuq. Qoşa kubikdir. Yəni, hamı bunu çatsın işlə, işi ördürənlər hamısı bilir. Adi bir dənə tək kubikə padaqonik qoymaq 10 manatdır. Qoşa kubikə 20 manatdır. Mən salmışam 15 manatdan bir dənəsini. 8 dənə padaqonik qoymuşuq. Yəni, onda bax, yazmışam, hamısı dəqiqliyi ilə buradadır. Sonra
Padu qavırmışıq 120 metr. 2 manatdan vurmuşuq 240 manat. 3 gün işləmişdirsə şurupla dediyin kimi. Qala şurupla vurmurdum. Silikonlu yox. Çox. Vurdum ora çıxıb gedirdi. Çox düz. İndi hamısını şurupluyuq qardaş. Bir gün paduqanı vururuq, bir gün düşüb şurupluyuq, doldururuq, çökəkləşir, təzən düşüb bir üstündən işləyirik. Paduqa getdi, kafel 50 kvadrat vurmuşuq. Vurmuşuq 12 manatdan. Hamama, hə. Pləkənə. Yox, yox, pləkən qarışmır. Hə, hamam. Hamam 50 kvadratdır, rovunu metrəni qoyub ölçə bilərsən. 12 manat. Hə, 12 manatdan, çaxsın da özüm bilsən, 15 manatdır, mən onun 3 manat aşağı salam. Sənin işini nəzərə alıram. Sağ ol, Ergün, mən sənlə dediğini geçək başa düşürüm. Tamaşaçılarımıza aydınlıq yani, vermək. Bizim dolanışımız bundandır da, yəni bir dənə iş olsa, mən gedərəm onu, gələrəm bu evi 2 ay, 3 ay burada işləyərəm, bir qəpdə almaram. Gedərəm daşı başqa işimə. Amma mənim sırf dolanışım bu işdən. Mən səni bunu görməmişdən qabaq qiymətini də bilirəm, kvadratında. Sadəcə olaraq tamaşaçılarımıza biz bunu hesabat kimi veririk. Bax, hamama ayaq yoluna istiyaşka töymüşük. Bir də lambrin vurmuşuq. Salmışam 150 manat. Obşi. İçin doldurmuşuq. Ayaq yolu, hamam, ikisi bir yerdir. Qardaş, özün görmüşdüm, çökəydi. 2 kubik doldurmuşuq, istiyaşka vermişik. Və patologların vurmuşuq 150 manat. İkisi bir yerdə 150. Hə, 2 gündə üstündə işləmiş. Tamam, tamam. Sonra deməli kafel, metlak, bu nədir belə? Bunu bilmədim. Kafel, metlak intiqamdan sonra çıxaram. Hə, kafel, metlak, mətbəx. Hə. 50 manat salmışam. Hı-hı. Arasını yox düşür. Yox, yox. Sonra bir gündə 10 işləmişəm də. Hə, hə, hə. Abşivka vurmuşuq. Evin qavanı 100 manat salmışıq. Bir gün axşama kimi 2 nəfər işləmişik onun üstündə. Tamam, tamam. Laklı zadlı salmışam da. Laqla bir yerdə. Laqla bir yerdə bir gün axşama kimi 2 nəfər işləmişik. Yəni günümüzə götürəndə 50 manatdır. Başa düşdüm. Çünki mən burada evə də pul verirəm. Ayna bayına. Başa düşürəm bir gün. Mən hər şeyi qəşəng başa düşürəm. Sonra. Hə. Pləkən. Gəldik pləkənə. Hə. Elə pləkən göz qavandadır, yumru pləkəndir. Dağıtdıq, istiyaşka beton töküb təzədən. Təzədən pləkən qurduq da. Bildim elə təzədən sıfırdan. Mən də bunu çox yerəcən gəldim ki, bu pləkəni birinci dəfədir yığıraq. Bu pləkənə bax bu formada olub, bu formada olub, bu pləkənə nə alaq? Bunu kimdən soruşdum? Elə bir dünyamın nə özündən soruşdum ki, bu pləkənin ölçüsünü neçə görürsün? Dedi ki, üstpenkası 70 manat. Uşaqlara zəng edim ki, kafelini neçəyə vurursun? Aynə bana hamı 900 manatdan aşağı pul deyən olmalı. Mən də götürdüm 800 manat yazdım. Pləkən. Hə. Hələ bax, o boyda avalı şeyə qurub pləkən sökmüşük, təmiz dağıtdıq, apolovka qurub beton döymüşük. Tamam, başa düşdüm. Təzən də üstündən, deməli, stupinqazı say. Söz deyirəm, o 800 manatınızda üstünün kafeli də var da. Bütün metla kafeli də. Hamısı tamam, bir yerdə, tamam, hə. Yəni, kimlə soruşdum, biri 1000 dedi, biri 950 dedi, biri 850 dedi, orta məxrəz... Aydın oldu. Saldıq yer. Söhməli, tihməli, tihməli üstünün metlahlıcadı 800 manat. 10 gün, 10 gün, tərtəmiz 10 gün üstündə 2 gün, 1 gün dünyamın işləyib, yəni hala xoş olsun, 50 manatda dünyamın... Bilirəm, 50 manatda dünyamın... Evinə gedirdi, 50 manatda qoydu ki, uşağının içinə gedir. Yanımda olubdur. Bunun 750 manatı bizə çatır. 2 gün söküb, dağıdıb, qurmuşuq, 1 gün beton tökmüşük, yerdə qalan 10 gündə intiqam orada kafir. Qəşəfirlər, hamısı doğrana doğrana. Hə, Allah Allah. Aydındır, Ergün. Hə. 9170 manat pul edib. Sən də bizə vermişsən 8100 manat. 8100 manat. Qalıb mənim sizə elə bir 1070 manat verəcəyim. Bəli. Oldu. 1070 manat hörmətli izləyicilər. Ergün ustamıza. Yəni dəqiq hamı dəqiq başa düşsün də. Çünki o pləkən onu hamı göz qavandığı üçün nə idi? Deyim, usta işlədənlər də onu qəşəng başa düşür. Hədi özün. Tələsməyə qoydular. Ha. Usta işlədənlər də qəşəng bilir. Ustalar da qəşəng bilir. Bizim yəni burada nə isə şişirtmirik, nə isə artıq demirik. Qardaş, hər şey göz önündədir. Payımı da deyim, qoy hamı bilsin. Payını da deyə qadanam. Bax, çölün, evin çölünün divarı ilə bu zaborun kvadratı 300 kvadratdan artıqdır. 2 manata vırsan 600 manat pul edir. 2 manatdan aşağı bu yemişən heç kim vurmur. Burada 300 işlənilir, hamı bilir. Altını tarsovka qazılır. Bəli, 100 tarsovka, 200 də yemişən. Bəli. Halal xoş. Bir dənə televizor altı yığmışam. Elə belə dosta qardaşa, bax belə də deyərsən ki, buna hörmət edirəm 400 manat. Tam maliyyarı zadı bir yerdə, maliyyarı zadı bir yerdə işlənilib, hazır başa gəlməyə, elə belə dosta, qardaşa 400 manatı halal xoş. Balans sağ olsun. Şəhid otanda şəkil düzməyə, habiləm birdən pis başa düşürəm, amma mən məcburam, deməliyəm. Hesabat veririk. Bunu mən sağa eşsən mənim, mən sağa canımı da qurban edirəm, sən heyrət çıxsan. Tamaşaçılarımıza şəffaf hesabat veririk, o yüzden deyir, elə
Şehit otağımda şaşırlar düzülmek için vitrin yığmışam. Kardeş halal hoş. Sağ ol. Evin opşi ışığını çeymişik. O da halal hoş. Eyvallah. 1500 manata kadar da hürmet edilmiş. Mən səndən. Bayaqlarım bak çekirsiniz, çönüldü. Ne dedim? Bak geldim otdum orada, bir sigaret çektim. Yarım saat edin, neden söhbət elədim? Dedim ki, olmasaydı. Siz de burada nəfəsiniz kəsilərdi. Bizim de burada nəfəsimiz kəsilərdi. Allah bunun da intiqamı da. Övladlarını gözünə sıraq eləsin. Allah intiqama da bir gözəl ailə qismət eləsin. Yani bu kişinin oğlu, kişinin oğlu. Gözəl iş görür. Onu da burada sən getmişsin, sağ ol. Bəli. Üz ağardan iş görür. Mən dünyalar qədər razıyam bu kişinin işindən. Qoy mənim tamaşaçılarım, mənim dəyərli qardaş bacılarım. Onsuz da həmişə Elgündən razılıq olub 100%. Biz də bunu bu hesabatı eləməliyik dostlar. İndi elə insan var fikirləşər ki, oradan nağardı 9170 manat pul aldı. Onlar da indi bu tikintidən başa çıxmayan və yaxud indindən biri daha sual verir ki, TikTokda sən qabaq 07 sürdün, maşını nə ilə almışsan? Deyirəm ki, yəqin sən məni tanımırsan. Tanısan o sualı vermərsən ki, bu maşını nə ilə aldığımı. Yəni oğurluq eləməmişəm də cəmaatın pulu ilə, hər ay 750 manat millətin pulu ilə. Yəni başa düşməyən adam üçün və yaxud anlayışı olmayan adam üçün yaxşı mənada, ha, pis mənada yox. Mən o suala, məsələn, o fikri yazan, düşünən insanı heç vaxtı qəbul eləmirəm. İnsandır da, fikirləşir ki, bir dənə evdir. Nətər oldu burada 9 min. Elə hamı da qoy görsün ki, Ergün misal üçün şəhid evində nə iş gördü, nələr elədi, Allaha şükür. Bu evi, ev abiyomlu evdir, təhmının polu 130 kvadratdır. Mını başı çıxan adam elə 10 kvadrata elə bir kalkulyatorla vırsa birer nə qədər. Allah canını sağ eləsin, yenə deyirəm, bizim Mənim, əsas yani özümə borç bilirəm ki, tamaşaçılarımızın qarşısında hər şeyin hesabatını verəm. Ergün də bir usta kimi, Ergünün də həmi işidir. Ki bunu yani nə eləmişsə, görsən biz bu kişiyə deyirik ki, elədiyini də denən, hörmətini də denən, gördüyün işi də kvadratını. Çünki bu bizim axırıncı işimiz deyil. Bundan sonra Allah ömür qismət eləsə, onlarla belə evlər tikəcək bir yerdə, i̇nşallah, komanda inşallah. Olaraq. Allah'ın izniyle. Şimdi bundan sonraki işimiz bilirsiniz Ergün usta bir 10 gün istirahat edecek. O 10 günde işi var. 20 gün belə deyək de, elə mi? Yok 10 gün. 10 gün. 10 gün, elə mi? 10 gün işim var. 10 gündən sonra işləyəcəyik. 10 gündən sonra işləyəcəyik. Sadəcə olaraq səndən asıldı. Elmar Madir evin remontunu başda. Elmarın işi neçə gündür? Elmarın işi 10 gündür, mən yalan deyirəm. Elmarın işi bir aydan çox. Nə, bir aylıq işçisi. Səncə, mən də bu 10 gün ərzində... Mən açıq danışma. Elmara deyirəm ki, mən Elşənə deyəcəm də. Yəni, Elmar deyir 10 gün gəl işdə. 10 günə mən Elmara heç bir iş görə bilmərəm. Yəni, əgər 15 də eləmək olar. 15 də, niyə? Çünki bu 10 gün ərzində mən çalışacağım ki, evimizin mətbəx mebelini gətirəm, quraşdıram. Talih usta ilə burada bir 3 gün Talih usta. Elə vaxtım qalarsa Elmarı bir otağın remont edərəm aynı onlar. Mənim yəni 15 gün sənsiz işim var. Elə 15 günə hədiyyəmiz, dadımız var. Bunu eləyəcəm. 15 günün içərisində. 15 gün içərisində Nihadın evinin üstünü vurub, dam örtüyünü vurum ki hazır qalsın. Sən də gələndən sonra maniyak alan bilirsən də orada 4-5 günlük bir həftəlik 10 gün işi var. Pol patoloq, bir də sıva. Yəni 10 gündə oranı tut nəzərdə. Yəni on oradan harada bir rahat bir ay yarımda Nihadın evindədir. Yəni o da yerə balaca evdə. Başa düşdün? Yəni balaca indi burada məsələn qalırsan deyə səhər 6-da işləyib axşam saat 12-yə kimi işləyir. Orada məsələn tərtərdir. Bərdədən tərtərə gəlib getməyin yəni bu burada işlədiyin vaxtı orada işləyə bilirsən. Ona görə deyirəm ki, yəni ay yarım nəzərində saxla ki, ay yarım mənim işim var. Bir ay yarım oradan, elə bir yarım ayda oradan. 2 aylıq yani sənin i̇ki işin aylık, var. 2 aylıq işim var. Yani sana kimsə işləyirsə, kiməsə söz versən 1-2 aylıq işim var sənin. Yo, mənim çünki kətdə özümün evdə eşdə işim var. 3 ayda evdən çıxmışam. Bir həftə konkret dincələcəm. Bir həftədən sonra Elmar gəldə 3 günlük xunam. 5 də mən yəni Elmar da bizim canımız, qardaşımız, ürəyimizdir. Elmar da ömür boyu bizə yaxşılıq edən oğlandır. Elmar ömür boyu istəməz ki bizim işimizdə hər hansısa bir pozuntu olsun. Yəni Elmar da sağ olsun çörək verir. Allah
balasını sağlasam, çatdıraram sən bir otağın, onda bir otağın. Yəni 15 gün ərzində el gün, səndən asılıdır da. Hə bir otağın işləyərəm o da incimir. Yəni indi ola 15 gün işləyərsən, indi ola ki bizim hardasa bir 3 gün, 5 gün nəsə bir arada bir sıxıntımız olar, nəsə bir işimiz dayana bilər 5-10 gün. Onda yenə ged elmanın yenə qalan işini gör də. Elman olsa demirlə gəl mənim işimi elə bir girdim axıra qədər quta. Arada məsələn 15 gün birbaşa 15 gün işlə. Ayın elə bir dəyəti 30-una qədər. İllə 16 gün. Ayın birində sən gəl bizim lahiyyə. Oldu. Ayın biri günü, biri günü. Bax, biri günü. Gel, ayın birinə qədər neyirsən elə. Birində başlayaq. Biri günü, biri ki, mənim yanımda olasın. Başla. Mən də ona qədər işlərimi, hamısını həll edeyim. Manyakaların məsələn, qumunu, sementini, polunu, patolonu alım. Bütün materialları, zaprov gelim ki, el gün gəldi, fiyo, işimi görüm. Oldu. Yəni, mən 10 gün, 15 günü beçər deyənməyəcəm. Bildim, bildim. Ona görə də səni də zahmet eləmək istəmirəm. Gəl, get, yox, 15 gün də işləmə, məni gözlə. Yox, yox, elə 15 gün mənim özüm işim var. Sio, ayın... Elə Elmara bir otaq remont edeyim, o da fətirlə deyəmək. Ayın birində ol yanımda, Elman bizə lazımdır. Elman bizə hər gün yardım edən qardaş ürəyimizdir. Bir otaqda bizi... ona remont edeyim, inşallah yavaş. Gəl, hörmətli izləyicilər, dəyərli qardaşlar, vazolar. Biz çəkilişimizi başa çatdırırıq. Mənim ama bir dənə sözüm var. Deyim ondan sonra. Nə ürək sözüm var? Mənim izləyicilərin hamısından, yardım edənlərin hamısından xahişim var. Habil əminin yəni bu evdə heç nəyi yoxdur ki, yığışa bu evdə yaşaya. Əlinizdən gələn kömək eləyin. Elşəni darayaqda qoymayın. Bu evi tam təhvil versin. Yəni bu evdə hər şey yanıb, bundan heç nəyi yoxdur. Çox kimin nəyə güc çatır, nəyə imkanı çatırsa, o köməklik eləsinlər. Çox gözəl. Elgün çox gözəl bir mövzuya toxundu, hörmətli izləyicilər. Yəni Könül bebi Allah şahiddir ki, bax bu suyu seli soyucu yoxdur deyə odu qiymətinə kənd dükanından alır. Yəni soyucu yoxdur bu evdə. Yanıqda hamısı yandı, külə döndü. Stul dəstimizi qurban olum, elə bacımız alacaq. Bir soyucu, bax məsələn, böyük soyucu da demirəm, 600 manat, 550-600 arası. Hazırlan qardaş söz verir, bey. Deyək ki, xala deyək ki... Yox, Hazırlan sən nədir? Hazırlan... Siz Hacı Nurlan bəlkə də səhv başa düşdünüz. Səhv başa düşdünüz. Hacı Nurlan onu bıçan nəniyyətindən dedi. Dedi ki, yəni bu dəqiqə bura 3000 manatı soyucu da almaq olar. Bax, işin bu yerində. Bir ay bundan qabaq ki, burada ki, bizə pul lazım olan moment var da. Yəni dedi onu bu dəqiqədə 3000 manatını da almaq olar. Amma biz komanda olaraq, yəni Hacı Nurlan bunu böyük ailə adından deyir ki, yəni komanda olaraq biz istəyirik ki, bu dəqiqə soyucudan qabaq bu evi tikə tutaraq, soyducusuz məsələn ötürmək də olar. İndi bəlkə də siz Hacı Nurlanın onsuz da alınacaq. Hacı Nurlan alsa da misal üçün timsaha deyirəm də yəni soyducu alınacaq amma sadəcə olaraq Hacı Nurlanın bibi dediyini səhv anlamısınız. Hacı sizə dedi ki, yəni dedi bu dəqiqə bu qardaşlar komandamız bu evə 3000 manatı da soyducu alar. Elşan çıxıb desə alınar. Amma bu dəqiqə Elşan istəyir ki bax, bugünkü gün istəyirəm. Bax, mən bugünkü gün istəyirəm ki, biz evi qutardıq. Evin içində alınmaz. Soyucu dana, Liboy bir adamı, o 50-sini almışıq, 60-ını almışıq. Necə olur bir şəhid evimizə bu boyutda gözəllikdə evə bir soyucu alınmayacaq. 550-600 manat arası bir soyucumuzu inşallah. İndi adını çəmirəm, Xaçmadlı qardaş alacaq, Masallı qardaş alacaq, Lənkəranlı qardaş alacaq, Gəncəli və s. Kimsə alacaq, soyucumuzdan söhbət yox. Dilimiz, yerimiz, bax, yoxdur. Olmayan şeylər deyirəm dostlar. Çünki həmişə bu final çatanda tamaşaçılarımız səbirsizliklə. Yəni elə proyektimizdə insanlar var ki, ev tikilir, qutarır, bir maat yardım eləmir. Ancaq axırı gözləyir ki, nəticə çatdı ki, o maat çatdı növbə. Hə, ya stolun alacaq, ya krafatın alacaq, ya televizorun alacaq. Yəni hamı da bilir, televizor yox, soyucumuz yox, hörmətli izlədi. Tostoran, ət çəkən maşın, elə bazı baxır da. Yəni vəziyyət də pisdir. İndi hər şeyi də Elibazımızın üzərinə atmaq olmur. Heç Allah haqqı bu dəqiqə nəinki Elibazı heç kəsə belə adam qıya bilmir. Amma kimin imkanı varsa, imkanı ürəyindən keçərsə, elə indidən bizimlə danışın ki, çünki biz bura hörmətli izlədilər. Gələndə bir dənə məsəl üçün deyək ki, stul dəsti gətirməyək. Məsələn, soyduzumuzla alaq. Necə ki, Səbuhun evindəki ATK tutduq, hər şeyi bir gündə aldı. Bura yana uzaq yoldur. Bura ən azından 130-140 manata gələcək maşın. Biz də ona görə soyducu alsaq,
stul dəstimizdir. İndi yataq yəqin ki yoxdur da, yataq dəsti yoxdur. Heç nə yoxdur. Yəni bu evdə hörmətli izlədir. İndi burada bir dənəsini 20 yaşlı qardaşın övladı aldı Günlar balamıza. Yəni yataqdır, uşaqların yatağıdır. Yoxdur. Kimin nə hədiyyəsi varsa bax şəhid evimizə. Elə indidən bizə desin ki Elşən qardaş mən də falan şey alacağam. Yəni bu hədiyyələri 5 gün, 10 gündə yəni 5-10 gün arası mağazında gözləyə bilər. Yəni layihədə görə bilir ki bizim işimiz yaxşılıqdır, yardım niyyətidir. Məsələn, kimisə ürəyindən keçir ki, bir televizor alım, bir soyuducu alım, amma pulum 10 gündən sonra olacaq məndə. Problem yoxdur. Denən keçən qardaş, al 10 gündən sonra o soyuducunun pulunu mən yollayacağam. Yəni mən bilirəm ki, artıq maşın tutandan sonra bura nə varsa bir dəfəni alım gətirim. Yəni əlavə 100-130 manat pul itirməyək. Bax fikrimi bunu çatdırmaq istəyirdim sizlərə. Ayrı kimisə sözü var, ha biləmir, könüldür. Sağ ol. Ha, Elgin ustamız yəqin ki üzü ağ, üzümüzü ağ eləyib. İnanmıram ki Elgin ustamızla, intiqam ustamızla bağlı hər hansısa bir burada nəsə bir yanlışlıq, problem olur. Ona görə də heç demirəm ki nəsə halallaşın. Onsuz da Elgin burada sizə bir oğul kimi oldu. Yəni qısa bir müddətdə Allah şahiddir ki, Elgin olmasaydı, yəni biz hələ də bu evdə pol patoloq vururdu. Nə işimiz oldu, canım, qanınım canatdı. Var olsun, var olsun. Ona görə də yəni Elgin bilir ki, 70 minlik, 72 minlik bir layihədə işləyir. Elginin hər kəs, bax bu qoçaqlığına, bu qanacağına, qabiliyyətinə, bax bu paniyatkasına hamımız qiymət veririk. Belə olmaq lazımdır. Yəni bura gəlirsə namusla, qeyrətlə işləməliyik, vicdanla işləməliyik. İşimizdə necə deyirlər? Öz məsuliyyətimizi dərk eləməliyik, bilməliyik ki, biz gəldiyimiz qapı şəhid qapısıdır və yaxud hər hansısa bir qapıdır. Ona görə də Elgin ustamızla bağlı heç bir problem yoxdur, şükür Allaha. Bu günə qədər olmayıb, bu gündən sonra da olmaz. Mən də çəkilişimi, sözümü yekunlaşdırdım. Sizlərin də üzərinizə düşən nədir? Videomuzu baxıb rəy yazıb və bəyənməkdir. Uca Allah hamınızdan razı olsun. Qeyd etdiyim kimi 754 manat bir dənə adlı bir telefona gətir. 754 manat əziz dostlar, 754 manat deməli Sevda bibinin pulunu yola salmışıq. İndi ekrana montajda işləyəməyəcək çünki vaxtımız gedəcək. Qoy səs yazısını verim. Hə də. Çox sağ ol, Allah səndən razı olsun. Allah xeyir versin sənə. Sağ ol, çox sağ ol. Qoy görüm mə. Pul gəlsin, pul Rusiyadan pulu göndərsin də vuracam kartıva. Bu səsini də deyirsən ki, uşaqlara atmışam, cavab yazmadılar. Dedilər, nə bilim, kömək eləyəcək nəsə. Göndərdim qadana, 754 manatı göndərdim, başına dönürüm. Allah öldü, səbəb salsın, şəfa versin inşallah. Çox sağ ol, Allah səndən razı olsun. Bu indi bir bir zəng vuracaq mısın, tərəfmişsən ki? Mən atmış. Deməli, bax bu da çəkidir, əziz dostlar. Montajda gərək vaxt gedəcək, ona görə də montajda salmıram. Elə prama ekranda göstərirəm. Gör, düşür 754 manat. Hə, düşür. Baxın, bax, tarixini də göstərir, ayın tarixini. Çalışdı, ayın tarixi də düşür. Hə, qoy görüm, Sevda bibiyə də zəng vurum. Görün, imkan var, görüntülü danışaq. Sonuncu gələn yardımlar da var. Yəni, sonuncu gələn yardımla 754 manat oldu. Hörmətli izləyicilər, axşam 600 neçə manat yardım topladıq. Sonuncu gələn yardımlar da var. Onlarla bir yerdə 754 manat. Set yoxdur. Hə, setdə yoxdur, setdə yoxdur. Sonuncu gələn yardımlarımız. Ümumilikdə, proyektə gələn yardımlar. 500 rubl Zəngilanlı Buqar qardaş. Deməli, 500 rubl Zəngilanlı Buqar qardaş şəhid evimizə göndərib. Hə, bir bir zəng elədi. Alo. Hey, Elçin. Bibi, salam, nə tərs qadan alım? Alo. Salam, Bibi, salam. Sağ ol, başıma dönürüm, sağ ol. Bibi, mən sizə çəkilişlə zəng vurmuşam, Beyləqanına qadasını alım. Bugün sənin kartına gəldi, bizdən pul otudu. Hə, oturub, oturub. Nə qədər pul oturub? Oturub. Vallahi oğlandadır, məndədir. Hələ dedi 100 rəqəmdir. Nə qədər demişdin, Bibi? Hə?
Nə qədər demişdim rəqəm sizə ki, nə qədər pulunuz var məndə dedim, yadında qalıb. 754 manat demişdiniz. Ay yaşa, bax çekdə. Bəli, bəli, elədir, çekdə sizdədir. Atmışam sizin WhatsApp-a. Özün bilmirəm axşam. Narahat olmam, mən özümə inan verəm, sizə inanıram o dərəcədə. Siz ki bu işi görürsünüz, sizin aklıza kim girsə, sizin işinizi kim dalsa, onda yerə iki gözlərindən olsun bu dünyada. O dünyada yüzü qara getsin. Mən səndən yerlə göy qədər razıyam, Allah razı olsun səndən. Çox sağ ol. Elə şey olar, nə danışırsan sən? Allah köməyiniz olsun. Çəkinədir, sən onu sən mənə versən, mən heç kimi tanımıram, ürəyim. Allah köməyin olsun. Allah sənə can sağlığı versin. Allah atı o qəni qəni rəhmət eləsin, o şəhid atı o. Balaları, qardaşı, onun ailəyi, anı o saxlasın, bacı o saxlasın. Sağ ol, bir də. Allah sənə dəyməsin. Allah köməyin olsun. Kimlər sənə badalan qurur, Allah özü səndən onu uzaq eləsin, bəlasını da demirəm. Amin. Səndən uzaq olsun, səni görməsin mən. Sən ki bu işləri görürsən, tanınmazdı Allah haqqı. Ves nəslimə bərabər iş görürsən sən. Allah köməyin olsun. Eşidirsən. Eşidirəm. Hə, Allahımıza and olsun. Mən yoldaşım həyatda yoxdur, amma o da belə bir xeyriyyəçi bir insan idi. İndi onun bəlkə elədikləri də qarşısına çıxır. Mənim qarşıma çıxır. Sevda bebe, vaxtınızı almayın, biz də çəkilişdəyik. Yəqin axşam canlı yayımda axşam canlı yayımı sona qədər izlədiniz. İzlədim və baxara qədər izləyənmədim, megabaytım. Yəni istəsən ki, sizə əgər maraqlıdırsa, o bu 754 manatı sizə kimlər yollayıbdı? Canlı yayımızı izlə, orada gələn yardımların hamısını qeyd eləmişəm. Ya da istəyirsiniz, kitabdan köçürdüm, WhatsApp-a atım sizə, sizə maraqlıdırsa qalsın, siz də bilin kimlər yardım elədi. İndi mənə bir dənə maraqlı gəldi, o qardaşları bilirəm, o heç həm şəkilərdir. Bu axırda məni soruşdular, bizim kəndçilər. Hə, onlar masallı uşaqlardır, masallı uşaqlardır. Hə. Rusiyada yaşayırlar, onlar elə bir soruş ki, anamızın ünvanını bizə deyin. İndi onlar sizə yardım köməliyib göndərəyəklər. Sizin kəndin uşaqlarıdır. Burası da cavan uşaqlardır, bibi. Cavan uşaqlardır. Onlar elə bir 28-30 yaş arası olan cavanlardır. Yəni belə sizi tanımadı. Siz də deyirsiniz ki, mən 10 neçə ildir masalıdan çıxıb gəlib. 17 ildir başdı mən çıxmışam bir rayonuna. İndi masalın müxtəlif kətlərdə mən təzə alvaddanım. Məni tanımazlar. Elə belə denəndə, elə çəkilişdə atayın, anayın adını denən, qoy cəmaatla bilsin, masallı uşaqlar görsün, bilsin. Nə deyim? Elə belə atan kimdir, anan kimdir, masallı uşaqlar çox baxır bu çəkilişə. Belə onlar bilsin də kimə yardım eləyirik. Masallı rayonun təzə almadı kəndinlərəm, şofir məzahim deyirlər, onun qızıyam, alim müəllim var idi, alim müəllimin bahçısıyam. Hə, çox gözəl, bibi. Çox gözəl, Allah köməyiniz olsun, Allah şəfa versin, Allah sizə ömür versin. Oldu qadanam, oldu. Bir dənə də ad qoy bir. Hə, dostlar, kameranı arada söndürürük, fikirləşməyin ki, nəyə görə söndürürük. Yəni, burada papka. Papka 6 dəqiqəni keçəndə montaj eləyə bilmir. Ona görə 6 dəqiqə. Yəni qoymuruq ki 6 dəqiqədən yuxarı keçsin. Birdən kimsə fikirləşər ki, çəkiliş gedir, söndürdür, təzədən başlayır. Başqa söhbət yoxdur. Allah'a şükür. Hər gündə artıq taxıl yığır, habiləmi təsərrüfatından pişdiyi taxıldan bizim toyuqlara deməli pay verir. Şükür Allah'a ki gizli işimiz yoxdur. Maşın yer tutmazı ona görə azdır. Ay, ehtiyac gəldiyini 5 kilo. Ürəyindən gəlir, keçir, deyirəm 5 kilo ver. Bilmiş oğlu istəmirəm. 5 dənə toyuğumuz var, ona 2 il bəsidir. Sağ ol, 2 il bəsidir. Deməli, əziz dostlar, qeyd elədim. Zəngilanlı Buğar qardaş, şəhidimizə maddi yardım göndərib. Deməli, Gürcistanlı qardaşımı canlı yayımda birinci göndərən yardımı 2000 rubl Sevdaniyə göndərmişdi, lah birinci. Trafik işsin.
Deməli 1000 rubl. 1000 rubl. Masallı sakini Adəm qardaş Sevda anasını göndərib. 2000 rubl masallı balası yolladı. 2000 rubl masallı balası yolladı. Səhv eləmirəmsə Surqut şəhərindən. Şəhərin adı yadımda çıxıb, daimi 5 ildir yardım edir. Sevda xana üçün göndəribdi. 1000 rubl Ağzəbədi ibadət qardaşı yolladı. 500 benzin pulu. Deməli ibadət Ağzəbədi ibadət qardaşım var olsun. 500 rubl benzin pulu, 500 rubl Sevda xalıya. 2000 rubl masallı sakini Zəfər qardaşı yolladı. 2000 rubl masallı sakini Zəfər qardaşı yollayıb Sevda xalıya. 10 manat Bakının Şüvələn. 10 manatda Bakının Şüvələn kəndindən izləyicimiz yollayıb Sevda xalıya. Bax bu gələn yardımlar, hörmətli izləyicilər. Cəm şəkildə. Bax bunlarla bir yerdə. Görsən burada işarə qoymuşam. Baxın. Bax bu yumruq işarəsi siz nədir? Yəni bura qədər gələn yardımlar hamısı kitaba işlənib. Bax hesablayıb Sevda xalıya çəkmişəm. Bax videosunu da çəkmişəm. Ya videosunu ya şəkilini ki bax bura qədər gələn yardımlar 754 manat. Yəni burada bax indi səsləndirdiyim insanların da göndərdiyi yardım var. Yəni demək istədim o ki bax bura qədər məndə Sevda xalanın 1 manat belə pulu qalmayıbdı. Hamısını yolladım hesabına. Allah şəfa versin, Allah ömür versin inşallah. Mən də çəkilişimizi bax beləsinə sona çatdırdım.